Azərbaycan Premier Ligası təmsilçilərindən Zirək klubunda müdafiəçi kimi çıxış eləyən Sertan Taşqın subaylığın daşını atıb. Məlumata görə 25 yaşlı futbolçunun Bakıda yerləşən şadlıq saraylarından birində toy məclisi baş tutub. Toyda futbolçunun ailə üzvləri, komanda yoldaşları, dostları və digər şəxslər iştirak ediblər. Qeyd edək ki, Azərbaycan milli futbol komandasının da şərəfini qoruyan Sertan Taşqın U19 və U21 millimizin də əsas üzvlərindən biri olub. O, Azərbaycan milli futbol komandasının 19 yaşlılardan ibarət seçməsinə 2 rəsmi oyun keçirib. U21 millimizin heyətində isə 12 rəsmi maçda meydanda olub. 2021-ci ildən Azərbaycan milli futbol komandasının əsas heyətinə çağırılıb. 2022-ci ildə isə Qətərdə keçiriləcək futbol üzrə Dünya Kubokunun seçmə mərhələsi çərçivəsində 2 rəsmi oyunda meydana çıxıb. Ümumilikdə isə əsas milli komandanın heyətində 7 qarşılaşma üçün heyətə cəlb edilib.